Pakistan rəhbərliyi silahlı qüvvələrin yüksək döyüş hazırlığı vəziyyətinə gətirilməsi haqqında əmr imzalayıb. Bu barədə Reuters agentliyi məlumat yayıb. Qeyd edilib ki, bu qərar İranla münasibətlərin gərginləşməsi fonunda qəbul edilib. Bildirilib ki, rəsmi Tehranın İslamabada qarşı istənilən avantyurasına sərt cavab veriləcək. Bu arada Pakistanın müvəqqəti hökumətinin başnaziri Ənvar Ulhaq Kakar Davosda keçirilən Dünya İqtisadi Forumunda iştirakını yarımçıq qoyub və İslamabada qayıdıb. Bu barədə xarici media məlumat yayıb. Qeyd edilib ki, başnazir sərhəddə vəziyyətin gərginləşdiyi üçün təcili olaraq vətəninə qayıtmaq qərarına gəlib. İransa Pakistanın Tehrandakı müvəqqəti işlər vəkilindən izahatı tələb edib. Ölkənin Xarici İşlər Nazirliyi diplomatı Pakistan Hərbi Hava Qüvvələrinin İranın Sistan və Bəlucistan əyalətinə avia zərbələrin indirilməsinə aydınlıq gətirməsi üçün nazirliyə dəvət edib. Rəsmi İslamabad isə bildirir ki, Pakistan yanvarın 18-də sözü gedən ərazilərdə yaşayış yerlərini deyil, terrorçuların mövqeyini bombalayıb. Bu arada Türkiyə Pakistanla İran arasında vasitəçilik təklif edib. Ölkənin Xarici İşlər Nazirliyindən bildirilib ki, rəsmi Ankara Tehran və İslamabad arasında yaranan gərginlikdən narahatdır. Bəyanatda qeyd olunub ki, Türkiyə problemin BMT prinsipləri əsasında, ölkələrin ərazi bütövlüyü və suverenliyi əsasında həllinin vacib olduğuna inanır. Rəsmi Ankara tərəfləri dialoqa çağıraraq Türkiyənin prosesə töhfə verməyə hazır olduğunu bildirib. Xatırladaq ki, Pakistan İranla sərhədyanı ərazidə antiterror əməliyyatı həyata keçirib. Bu barədə ölkənin Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd edilib ki, əməliyyat çərçivəsində İranın Sistan və Bəlucistan əyalətinin Siravan rayonunda yerləşən terrorçu sığınacaqlarına zərbələr endirilib. Hava hücumlarının yüksək koordinasiyalı və dəqiq hədəflənmiş olduğu qeyd edilib. Bildirilib ki, həyata keçirilən Marqbar Sarmakar kod adlı əməliyyatda bir neçə terrorçu məhv edilib. Reuters agentliyinin məlumatına görə Pakistanın hərbi hava qüvvələrinin təyyarələri gecə İranda hədəflərə zərbə endirmək üçün ölkənin hava məkanına daxil olub. Hücumdan sonra isə Pakistan ərazisinə geri dönüb. Əməliyyatda neçə təyyarədən istifadə olunduğu açıqlanmayıb. İran mediası isə Sistan və Bəlucistan əyalətinin Siravan rayonu yaxınlığında baş verən partlayışlarda azı 9 nəfərin öldüyünü bildirib. Həlak olanlar arasında qadınların və uşaqların da olduğu vurğulanıb.